Hicri qəməri tarixi ilə bu gün Rəcəb ayının 10-cu Həzrəti İmam Əli ibn Əbu Talib əleyhissalamın mövlud günüdür. Həzrəti Əli ən müqəddəs məkan hesab edilən Kəbədə dünyaya gəlmiş. Tərbiyəsini və təlimini Peyğəmbər sallallahu almış. Peyğəmbərin yerində yatmağı qəbul edərək onun həyatını xilas etmiş. Barəsində çoxsaylı ayələrin nazil olduğu, Əhl-Beytin üzvü, imamlar atası, Bədr döyüşündə bütpərəslərin məğlubiyyətə uğramasına əsas səbəb, Xəndək döyüşündə bütpərəslərin sərkərdəsi Əmir ibn Əbdəbüddü məğlub edən, Xeybər döyüşünün qəhrəmanı, Peyğəmbərin müsəlmanlara təyin etdiyi xəlifə və digər yüzlərlə fəzilətlərə malik olan yeganə şəxsdir. Əli əleyhissalam dünyada yeganə bir şəxsiyyətdir ki, təzad sifətlər onda cəm olub. Məsələn necə? Həm qorxmaq, həm şücaət. Qorxmaq və şücaət iki dənə sifətdir ki, insanda ziddiyyət təşkil edir. Yəni, insan ya qorxar, şücaətli olmaz, ya şücaətli olar, qorxmaz. Amma Əli əleyhissalam yeganə bir şəxsdir ki, o ki, mənbələr hədislərdə deyilir ki, Əli əleyhissalamda bu iki sifət cəm olubdur. Yəni, necə? Əli əleyhissalam Rəbbindən, Allahdan qorxurdu və təqvalıların təqvalısı idi. Və eyni zamanda Əli əleyhissalamın şücaəti bütün dünyaya, yəni Əli əleyhissalamın haqqında məlumat olanlara məlumdur ki, Əli əleyhissalam necə şücaətli bir kişi idi. İmam Əli əleyhissalam İslam Peyğəmbərindən qısa müddət sonra Məkkədəki təzliflər səbəbi ilə Mədinə şəhərinə köçmüş və burada Peyğəmbər qızı Həzrəti Fatimə-i Zəhra salamullah əleyhə ilə ailə həyatı qurmuşdu. Mədinədə Peyğəmbərlə keçirdiyi 10 illik müddət ərzində müharibələrdə sərkərdə kimi iştirak etmiş, İslam Peyğəmbərinə nazil olmuş ilahi bildiriş və əmirlərə çatdırmış və demək olar ki, bütün döyüşlərdə iştirak edərək İslam dininin müdafiəsində və güclənməsində fəal rol oynamışdı. Yəni, Əli əleyhissalam belə bir xislətin, sifətin sahibi idi ki, Allahdan qorxurdu və təqvalı idi və eyni zamanda Allah yolunda elə şücaətlə vuruşurdu ki, hamıdan şücaətli idi. Və Əli əleyhissalamı tanıyanlar, Əli əleyhissalamı özünə nümunə götürə bilərlər hər cəhətdən. İstəyir ibadət baxımından, istəyir elm baxımından, istəyir zöhd baxımından, istəyir ailədə davranmaq baxımından, hər cəhətdən Əli əleyhissalamı özünə nümunə götürüb və özünü dünyada kamil bir mərtəbəyə çatdıra bilər. İmam Əli əleyhissalamın fəzilətləri barədə həm Qurani Kərimdə çoxlu ayələr nazil olmuş, həm də Həzrəti Məhəmməd Peyğəmbərdən çoxlu mənbələrdə xeyli sayda hədislər nəql olunmuşdu. Həmçinin məhsəbindən, dinindən, təfəkkür tərzindən asılı olmayaraq, müxtəlif yazısı və mütəfəkkirlər tərəfindən İmam Əli əleyhissalam barədə qələm alınmış çoxlu əsərlər mövcuddur. Avropa alimlərinin biri, o belə bir söz deyir ki, yeganə dünyada xəlifədir ki, rəhbərdir ki, o dizinin üstündə quru çörəyi sındırıb istifadə edib yiyibdir. Yəni, bu dünyada olmayan bir şeydir ki, Əli əleyhissalam bunu eləyibdir. Bu da ondan irəli gəlir ki, Əli əleyhissalam dünyada insanları düşünürdü, insanların halını fikirləşirdi və Allaha imanı o qədər idi ki, belə əməlləri eləyirdi ki, ta insanlar Əli əleyhissalamı nümunə bilsinlər və Əli əleyhissalamdan dərs götürsünlər. Çünki Əli əleyhissalam imam idi və imam da nümunədir insanlar üçün. Həzrəti Əli miladi 656-cı ildə xəlifə Osman ibn Əffanın öldürülməsindən sonra Mədinə məscidində xalq tərəfindən xəlifə seçilmişdi. 5 ilə yaxın müsəlmanlara xəlifəlik edən Həzrəti Əli 661-ci ilin Ramazan ayında Küfə məscidində sui-qəsd nəticəsində şəhid edilmişdi. İslam Peyğəmbəri İmam Əli əleyhissalam barədə belə buyurmuşdu. Əlidən başqa igid, Zülfüqardan savayı qılınc yoxdur. Biz də bu mövludla bağlı bütün müsəlmanları təbrik edirik. Səbuhi Vaqifoğlu, Ramiq Dağzadə, İnteraz.